Tavuş istiqamətində 8 mövqe təhvil verdi. Növbəti mərhələdə Göyçənin 12 kəndi və Qafanın 5 kəndinin sənədləri müəyyənləşdirilməsi istiqamətində addımlar atılacaq. Qardaşımoğlunun xidmət etdiyi Noyemberyan mövqeyində artıq Azərbaycan bayrağı dalğalanır. Bu barədə erməni polkovnik Valodya Avadisyan deyib. Onun sözlərinə görə ermənilər geri çəkilib. Söhbət 7-9 kilometrlik hissədən gedir. Kilsənin sağında və solunda minalar təmizlənir ki, azərbaycanlılar maniyəsiz irəliləsin. Azərbaycan bir güllə belə atmadan Ermənistanın ən güclü müdafiə xətlərindən birini qırdı. Avanisyan qeyd edib ki, erməni qoşunlar Göyçədə də mövqelərindən geri çəkilib. Hazırda 2020-ci ildən sonra qurulan minalar sürətlə təmizlənir. Elə edirlər ki, səsküyü olmasın. Bir də görəcəyik ki, orada Azərbaycan kəndləri salınır. Azərbaycanlılar təkcə Göyçəyə yox, Zəngibasara da gələcəklər deyə o iddia edib. Qeyd edək ki, ötən gün hərbi ekspert Ədalət Vediyev Qazax istiqamətində mühüm əhəmiyyət kəsb edən hakim yüksəkliyin qəhrəman Azərbaycan ordusunun nəzarətə keçdiyini açıqlamışdır.